Hacıqabul rayonunun Muğan 1-ci Paşalı, 2-ci Paşalı, şorbaçı 1-ci udulu, Tağlı 2-ci udulu, Qubalı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası prezidentinin sərəncamına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti işləri davam edir. 39 kilometr uzunluğuna malik Muğam 1-ci Paşalı, 2-ci Paşalı, Şorbaçı 1-ci Udollu, Tağlı 2-ci Udollu, Qubalı avtomobil yolunun tikintisi üçün əraziyə kifayət qədər canlı qüvvə və texnika cəlb olunub. Aparılan yenidənqurma işləri çərçivəsində uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan və deformasiya uğramış yol 4-cü texniki dərəcəyə uyğun yenidən qurulur. Layihəyə uyğun olaraq hazırda yolun qabarmış və çökmüş hissələrinin qazılaraq çıxarılması, qazılmış hissələrin doldurulması, yolun torpaq yatağının qaldırılması və genişləndirilməsi, yararlı qrundun yayılması və lay-lay kipləşdirilməsi, müəyyən hissələrdə yolun genişləndirilməsi, optimal qırmadaş qarışığı ilə əsasın alt layının qum-çınq qarışığından isə əsasın üst layının tikintisi işləri görülür. Artıq yolun 20 kilometrə yaxın hissəsində sadalanan işlər, yolun 7 kilometrlik hissəsində isə yol əsasının tikintisi yekunlaşıb. 2 hərəkət zolağından ibarət olacaq. Yolun eni 10 metrə qədər genişləndirilir. Bura 6 metr hərəkət hissə və 2 metr çəinlər daxildir. Marşrut boyu yararsız hala düşmüş müxtəlif diametrli su ötürücü borular yeniləri ilə əvəz edilir və zəruri olan yerlərdə müxtəlif diametrli yeni dəmird beton su ötürücü borular quraşdırılır. Artıq layihə üzrə 29 su ötürücü borunun inşası icra olunub. Bununla yanaşı, layihə çərçivəsində Udulu kəndi ərazisində Pirsay çayı üzərində yerləşən artıq istismar müddətini başa vurmuş mövcud metal körpünün əvəzində tikintisi nəzərdə tutulan 3 aşırımlı yeni dəmird beton körpünün inşası son mərhələdə olmaqla davam edir. Sonda yol boyu hərəkətin normal təşkili üçün kilometr göstəricisi, yol nişanı, məlumat verici lövhə və siqnal dirəklərinin dayanacaqların quraşdırılması, həmçinin yolun üfüqi nişanlanma xətlərinin çəkilməsi ilə müasir yol infrastrukturu yaradılaraq vətəndaşların istifadəsinə veriləcək. İşıqımız da var, qazımız da var. Çatışmayan elə yolumuz idi. Ən keyfətli yolda mən deyirəm ki, Azərbaycan da 2-ci də olmasa 2-ci burdadır. Hacqabur rayonunun Muğan, 1-ci Paşalı, 2-ci Paşalı, Şorbaçı, 1-ci Udulu, Tağlı, 2-ci Udulu, Qubad avtobus yolu 12 min nəfər əhalini yaşadır, 8 yaşayış məntəqəsini birləşdirir. Bu izlə yolun yenidən qurulması ilə bu yaşayış məntəqələri arasında nəqliyyat əlaqəsi xeyli yaxşılaşacaq, yük fəslancın daşınması asanlaşacaq. Ən əsası yolun tikincisi bu ərazidə kənd təsərrüfatının inkişafına səbəb olmaqla Yol boyu yaşayan əhalinin sosial rifah halına müsbət təsir etmiş olacaq. Qeyd edək ki, bu avtomobil yolu 12 min nəfər əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirir. Təbii ki, yolun yenidən qurulması ilə bu yaşayış məntəqələri arasında nəqliyyat əlaqəsi yaxşılaşacaq, yük və zərnişin daşınması asanlaşacaq, kənd təsərrüfatının inkişafına səbəb olmaqla yol boyu yaşayan əhalinin sosial rifah halına müsbət təsir etmiş olacaq.